Salam, hər vaxtınız xeyir əziz və dəyərli izləyicilər. Dünya Bankı Azərbaycanda COVID-19-la mübarizə və virusun nəticələrinin aradan qaldırılması ilə bağlı yeni layihəyə başlayıb. Kanalımıza dəstək olmaq üçün xəbəri bəyənib kanala abunə olub və bildirişləri aktiv etməniz xahiş olunur. PEDAZ-a istinadən xəbər verir ki, Azərbaycanda COVID-19-a təcili reaksiya layihəsi bu ilin sentyabrında işə düşəcək. Ümumi məbləği 95 milyon dollar olan layihə bütünlükdə Dünya Bankı tərəfindən maliyyələşdiriləcək. Onun icraçıları isə İcbari Tibbi Sığorta Agentliyi və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyidir. Layihə çərçivəsində atılacaq əsas addımlardan biri əhalinin həssas və az təminatlı təbəqəsinin ailələri və ayrı-ayrı şəxslərə müvəqqəti dəstək vermək və onlara ödənişlər etməklə bağlıdır. Layihə çərçivəsində işsizliyə görə ayrıca ödənişin verilməsi nəzərdə tutulur. Bu bir dəfəlik ödəniş olacaq, məbləği isə 190 manat təşkil edəcək. Həmin ödəniş işsizə çevrilən və dövlət məşğulluq xidmətində qeydə alınan 170 min vətəndaşa veriləcək. Qeyd edək ki, hökumət artıq 2020-ci ildə aprel-iyun aylarında ölkədə 600 min nəfərə 190 manatlıq işsizlik müavinəti ödəyib. Bu dəstək pandemiya nəticəsində işini itirən rəsmi və qeyri-rəsmi çalışanlara ödənilmişdi. Dünya Bankının layihəsi də həmin 600 min nəfərdən 170 min nəfərinə 190 manatlıq bir dəfəlik ödənişi nəzərdə tutub. Dəyərli izləyicilər, siz 190 manat bir dəfəlik yardım ala bildinizmi? Və ya bu əsnada hər hansı bir problemlərlə qarşılaşmışdınızmı? Bu barədə fikirlərinizi bizimlə bölüşməyiniz xahiş olunur. Gün ərzində baş verən ən son xəbərlərdən məlumat almaq üçün kanalımızı izləməyə davam edin. Diqqətiniz üçün təşəkkür edirik.